Salam hörmətli tələbələr. Mən Qurbanov Mehdi Məhəmmədoğlu Sumqayıt Dövlət Universitetinin fizika və onun tədrisi metodikası kafedrasının dosentiyəm. Bugün mən sizə elektrik və magnetizm fənnindən mühazirə oxuyacağım. Bugünkü dərsimizin mövzusu dəyişən cərəyan olacaqdır. Bu mövzunu aşağıda tərtib etdiyimiz plan əsasında şərh etməyə çalışacağıq. İlk növbədə dəyişən cərəyan nədir? Dəyişən cərəyanın alınması haqqında məlumat verəcəyik. Sonra ardıcıl olaraq dəyişən cərəyan dövrələrində aktiv, induktiv tutum müqavimətlər olan hallara baxacaq. Sonra dəyişən cərəyan dövrəsində tam müqavimət olan hala baxacaq və nəhayət söhbətimizin yekununda dəyişən cərəyanın işi və gücü haqqında da məlumat verməyə çalışacaq. İlk növbədə dəyişən cərəyan nədən də çox sadəcə belə demək lazımdır ki, zamandan asılı olaraq qiymət və istiqaməti periodik dəyişən cərəyanlara dəyişən cərəyan deyilir. Dəyişən cərəyan aydındır ki, dəyişən cərəyan generatorları vasitəsilə alınır. Ümumiyyətlə, belə sual oluna bilər ki, bəs generator nədir? Bunlar sizdə orta məktəb kursundan da müəyyən qədər məlumatınız var, tanışdığınız var. Ətraflı energetikada, xüsusilə elektroenergetikada bu geniş keçilir. Ancaq burada qısaca onu demək istəyirəm ki, mexaniki enerjini yadda saxlamaq lazımdır ki, elektrik enerjisini çevirən qurğular, generatorlar adlandırılır. Bunun əksinə isə elektrik enerjisini mexaniki enerji çevirilən maşınlar və yaxud da qurğular mühərrik adlandırılır. İstər dəyişən cərəyan generatorları olsun, istərsə də elektrik mühərrikləri, bunların hər ikisində iş prinsipi əsasən əvvəllər bizim bu mühazirələrdə qeyd etdiyimiz kimi elektromaqnit induksiya qanununa əsaslanır. Belə ki, dəyişən cərəyan generatorlarında əsas hissə kimi sabit maqnit götürülür. O sabit maqnitin qütbləri arasında müəyyən bir fırlanma oxuna bərkidilmiş çərçivə olur. Çərçivənin üzərinə sarğılar sarınır və çərçivə maqnit sahəsində fırlandırılan halda aydındır. Orada həmin çərçivənin üzərindəki sarğıları kəsən maqnit seli zamandan asılı olaraq dəyişir və sarğılarda elektromaqnit induksiya qanununa görə induksiya cərəyanı yaranır. Ancaq bu cərəyanı xaricə ötürmək üçün çox vaxtı o fırlanma oxunun üzərinə yarım həlqələr bərkidilir və həmin sarğıların ucuları o yarım həlqələrə fırçalar vasitəsilə sıxılır. Kontakt fırçaları deyirlər bunlara və oradan alınan cərəyan xaricə ötürülür. İndi bax, bu şəkildə gördüyünüz kimi bir düsturuna əsasən həmin maqnit selinin zamandan asılı olaraq dəyişməsini biz göstərmək istəyirsə, bilirsiniz ki, F bərabərdir BS kosinus alfa kimi tapılır. B maqnit induksiyasıdır, S həmin o sarının konturunu əhatə etdiyi səthin sahəsidir. B-sin əvəzinə F0 yazsa, onda F bərabərdir F0 kosinus omega T olur. Burada ümumiyyətlə omega T fazadır. Ancaq ümumi halda əgər başlanğıc fazanı da daxil etsək, alfa 0 başlanğıc faz olur. Yəni T bərabər 0 olan hala uyğun gələn fazadır. Elektromaqnit induksiya qanunundan bilirsiniz ki, selin zamana görə dəyişməsi, maqnit selinin zamana görə dəyişməsi induksiya elektrik hərəkət qüvvəsini verir. Onda 3 düsturuna görə belə yaza bilərik ki, epsilon bərabərdir mənfi dft. Bax, burada
alınacaktı. Epsilon beraberdi. Epsilon 0 sinüs omega t plus alfa 0. Göründüğü kimi həmin o induksiya elektrik hərəkət qüvvəsi özü sinusoidal qanunla zamandan asılı olaraq dəyişir. Əgər elektrik hərəkət qüvvəsi bu qanunla dəyişirsə, onda biz bilirik ki, hər tərəfini müqamətə böləndə elə cərəyan şiddətinin qiymətini tapmış oluruq. Beləliklə, əgər üç ifadəsində bərabərliyin hər tərəfini müqamətə bölsək, onda cərəyan şiddətinin zamandan asılı olaraq dəyişməsini tapmış oluruq. Yəni, i bərabərdir, i sıfır, sinus, omega t plus, alfa sıfır alınacaq. Burada i sıfır cərəyanın amplitud qiymətidir. Onda dəyişən cərəyana həmin bu axırıncı nəticədən asılı olaraq belə də tərif verə bilərik ki, zamandan asılı olaraq sinusoidal və yaxud kosinusoidal qanunla dəyişən cərəyana biz dəyişən cərəyan deyə bilərik. Yəni, tərifi əvvəl dediyimiz kimi də vermək olar, bu şəkildə də vermək olar. Əgər axırıncı ifadəyə görə biz cərəyanın, dəyişən cərəyan üçün zamandan asılılıq qrafikini çəksək, onda bax belə bir asılılıq alınacaq. Bu da elə bildiyiniz həmin o sinus qanunu ilə dəyişən əyridir. Gördüyünüz kimi periodik olaraq, zamandan asılı olaraq cərəyanın qiyməti dəyişir. Burada elə bil ki, bir-birinə yaxın iki qonşu maksimumlar arasındakı məsafə və yaxud da minimumlar arasındakı məsafə dəyişən cərəyanın o dəyişmə periodunu xarakterizə edir. Bir məsələni də qeyd edeyim ki, bəzən həmin o söhbətimizin əvvəlində dediyimiz dəyişən cərəyan generatorlarının özündə mühəndislər müəyyən dəyişikliklər aparırlar. Belə ki, elə qurğunu elə düzəldirlər ki, fırlanan hissə maqnit sahəsi olur. Ancaq sükunətdə qalan hissə sarğıları olan çərçivə, dolaqları olan çərçivələr olur. Belə olan halda ümumiyyətlə fırlanan hissəyə çox vaxtı rotor deyirlər, sükunətdə qalan hissəyə isə stator deyirlər. Ümumiyyətlə bu rotor-stator anlayışı sizə məişətdən də tanışdı. Çünki avtomobillərdə bu mühərriklərində də bu anlayışlar işlənir. Ondan əlavə olaraq əgər generatorlarda daha hansı sistemlər var deyəndə əvvəldə dediyim kimi burada fırlanan valın üzərinə bərk edilmiş o fırçalar deyirdik, həlqələr deyirdik. Bax, o hissələr indi stator, rotor olan məsələ, yəni əgər çərçivə sükunətdə qalanda daha artıq o fırçaların yay vasitəsilə həlqələrə birləşdirilməsi istifadə olunmur. Elə birbaşa birləşdirmək mümkün olur. Ümumiyyətlə, o fırçalar da nədən hazırlanır? Birdən belə sualda çıxa bilər. Fırçalar ən çox kömürdən, bir də misdən hazırlanır. Həmin o dediklərimiz var burada, stator, rotor məsələsi, ondan sonra hansı hissələr var? Burada 1, 2, 3, 4, bax, bunları bu cür burada göstərmişik. Ümumiyyətlə, dəyişən cərəyan nədir? Dəyişən cərəyanın alınma mexanizmi haqqında. Bax, bu söhbətdən sonra biz planda göstərdiyimiz kimi söhbətimizin sonrakı mərhələlərinə keçə bilərik. Yəni, dəyişən cərəyan dövrəsində ayrı-ayrılıqda aktiv müqamət, induktiv müqamət, tutum müqamət və tam müqamət olan halları biz ayrı-ayrılıqda araşdırmağa çalışaq. Əvvəlcə, dəyişən cərəyan dövrəsində ayrı-ayrı müqamətlər
olan hallara baxmazdan əvvəl bir məsələni mən ayrıca qeyd etmək istəyirəm ki, kvazi stasionar cərəyan anlayışından çox vaxt istifadə olunur. Bu kvazi stasionar cərəyan dedikdə biz nə başa düşürük? Əgər sahənin hər hansı bir el məsafəsinə yayılma zamanı dəyişən cərəyanın periodundan çox-çox kiçik olarsa, bax burada, məsələn, o zamanı ta ilə işarə eləsək, el bölünsünsə, bu dəyişən cərəyanın periodundan böyük deyilən çox-çox kiçik olarsa, belə cərəyanlara baxanda naqil boyu istənilən yerdə həmin cərəyanın anı qiyməti eyni olur və o cərəyanları adlandırırlar kvazi stasionar cərəyanlar. Niyə bunları mən demək istəyirəm? Ona görə ki, kvazi stasionar cərəyan kimi biz baxsaq, onda həmin cərəyan dövrələrinə də sabit cərəyan qanunları üçün olan ifadələri, qanunları tətbiq etmək olar. Bax, bu izahatdan sonra biz indi ilkin olaraq şəkil 2-də göstərildiyi kimi dəyişən cərəyan dövrəsində aktiv müqamət olan hala ayrıca baxaq. Aktiv müqamət dedikdə hansı müqamət başa düşülür? Demək, əgər dəyişən cərəyan dövrəsində götürdüyümüz bu müqamətdən cərəyan keçən zaman sabit cərəyanda olduğu kimi Joule-Lenz qanuna uyğun olaraq Joule istiliyinə uyğun istilik ayrılırsa, onda həmin müqaməti aktiv müqamət götürürlər. İndi burada dəyişən gərginlik mənbəyinə qoşmuşuqsa, gərginliyin qiyməti U bərabərdir, U maksimum, kosinus omega t qanunu üzrə dəyişir. Əgər bu ifadənin hər tərəfini müqamətə bölsək, onda Ohm qanununa əsasən bildiyimiz kimi cərəyan şiddətini alacaq. Onda cərəyan şiddətinin qiyməti bərabərdir. U maksimum bölünsün R, kosinus omega t. U maksimum bölünsün R-in yerinə I maksimum yazsaq, onda cərəyanın dəyişməsi də I bərabərdir, I maksimum kosinus omega t şəklində olacaqdır. İndi bax, burada gördüyünüz kimi I maksimumu biz U maksimum bölünsün R-lə əvəz eləmişik. Burada bir məsələni də mən demək istəyirəm ki, onu yadda saxlamaq lazımdır. Əgər rəqslərə istərsə cərəyan rəqsləri olsun, istərsə gərginlik rəqsləri olsun, bunlara harmonik rəqs kimi baxılırsa, onda mexanikadakı harmonik rəqslərdə tətbiq olunan bir məsələni burada da tətbiq eləmək olar. Belə ki, orada vektor diaqramından istifadə edərək, yəni rəqs edən parametrin amplitud qiymətlərini vektor şəklində göstərirlər, onda hesablamalar bir xeyli asanlaşır. İndi burada da həmin vektor diaqramından istifadə eləsək, bax, belə şəkil 3-dəki kimi görünüş alarıq. Burada fikir verin, vektorlar eyni istiqamətə yönəlibdir. Ancaq onların amplitud qiymətləri fərqlidir. Məsələn, UM-in amplitud qiyməti EM-in amplitud qiymətindən vektor baxımından böyük olur. Ancaq bunları müqayisə etdikdə faza baxımından belə alınır ki, dövrədə ancaq aktiv müqamət iştirak edən halda cərəyan rəqsləri ilə gərginlik rəqsləri fazaca eyni olur. İndi bu eyniliyi biz şəkil 4-dən də görə bilərik. Fikir verin, burada demək həm cərəyan şiddətini, həm də gərginliyin zamandan asılı olaraq dəyişmə qrafiki verilmiş. Hər ikisinin xarakteri eynidir, fazaca eynidirlər. Ancaq onların fikir verin, amplitud qiymətləri burada fərqli
olur. Dövrədə aktiv müqamət olan hal mənə belə gəlir ki, aydın oldu. Yəni orada cərəyan və gərginliyin necə dəyişməsini biz izah edə bildik. İndi isə ikinci hala baxırıq. Yəni dəyişən cərəyan dövrəsində induktiv müqamət olan hal. Bu nə vaxt alınır? Əgər dəyişən cərəyan dövrəsinə induktiv makara qoşulmuş olarsa, bu halda əgər birləşdirici naqillərdə aktiv müqamət nəzərə alınmazsa və yaxud nəzərə alınmaz dərəcədə kiçik olarsa, onda şəkil 5-dəki kimi belə bir dövrəyə biz baxırıq. Onda demək, həmin o induktiv makaradan cərəyan keçəndə, dəyişən cərəyan keçəndə bilirsiniz ki, o sarğıların ətrafında maqnit sahəsi yaranacaq. Bu maqnit sahəsi həmin konturun özünü kəsərək orada öz-özünə induksiya elektrik hərəkət qüvvəsi yaradacaqdır. Həmin o öz-özünə induksiya elektrik hərəkət qüvvəsinin qiymətini 7 düsturundakı kimi yazarıq. İnduksiya bərabərdir mənfi el, deyi, deti. Bu qiyməti biz həmin dövrəyə qoşulmuş onun qiymətinə bərabər götürürük. Yəni düstur 8-də göstərildiyi kimi yazırıq. L, D, D, T bərabərdir. U, L, M, kosinus, omega, T. Burada əgər biz U, L, demək M, kosinus, omega, T demək bu 9 ifadəsində ümumiyyətlə onu Fi1-Fi2 gərginliklə göstərsək, o 10 düsturundakı kimi belə yaza bilərik. İndi buradan cərəyanın qiyməti necə dəyişir, onu biz tapmaq istəyirik. Onda həmin ifadəni elə dəyişirik ki, bərabərliyin sağ tərəfində ancaq cərəyanın dəyişməsi qalsın. Onda sol tərəfdə, sağ tərəfdə UM bölünsün L, kosinus, omega, T vursun, DT olacaq. Belə yazmaqdan məqsədimiz nədir? Bu ifadədən biz inteqral alaq. İnteqral alanda onda alınır I bərabərdir UL, N bölünsün omega, L, sinus, omega, T, plus, A. Bu A sabitdir. Demək, cərəyanın o sabit qiyməti olmadığına görə A-nı sıfır götürürük. Nəticədə I bərabərdir UL-in bölünsün omega L sinus omega L. İndi fikir verin. Bax, bu UL-in bölünsün omega L-i biz cərəyanın amplitud qiymətindən işarə edirik və nəticədə düstur cərəyanın dəyişməsi belə olacaq. I bərabərdir UL-in bölünsün omega L. Həmin o sinusdan yenidən kosinusa keçəndə olur kosinus omega t minus pi bölünsün 2 olur şəklində yazmaq olur. Əgər bu ifadəni qrafik şəkildə göstərsək, onda şəkil 6-da göstərilən qrafik alınacaq. Burada fikir verin, gərginliklə cərəyan şiddətinin zamandan asılılıq qrafikini biz vermişik. Burada göründüyü kimi fazaca cərəyan şiddətinin rəqsləri, gərginlik rəqslərinin pi bölünsün 2 qədər geri qalır. İndi həmin o cərəyanın amplitud qiymətinə ifadəsinə bir də qayıtsaq, yazmışıq İM bərabər UM bölək omega L. Bax, bu omega L artıq induktiv müqamət olacaqdır. Və 18 ifadəsində göründüyü kimi İM bərabərdir UM bölək XL. Həmin o induktiv müqaməti biz XL ilə işarə edirik. XL bərabərdir omega L olacaqdır. Bu omega L induktiv müqamət adlanır. Ona görə də burada artıq induktiv müqamətdəki gərginlik düşküsünün dəyişməsini UL bərabərdir UM kosinus omega T şəklində yazırıq. Və yaxud da UM-in qiymətini təzədən bir də gətirib
cəriyan amplitud qiymətindən olan ifadəsini yerinə yazanda 21 düsturu alınır. UL bərabərdir omega L vurax IM kosinus omega T. Buradan UL bərabərdir omega L vurusun IM alınır. Göründüyü kimi dəyişən cəriyan dövrəsində ancaq induktiv müqavimət iştirak edən halda gərginlik rəqsləri cərəyan şiddətinin rəqslərini fazlaca pi bölünsün 2 qədər qabaqlayır. Vektor diaqramında bunu göstərmək istəsək, şəkil 7-dəki kimi olacaqdır. Bax, buradan şəkil 7-dən göründüyü kimi UM ilə IM bir-birindən fazlaca pi bölünsün 2 qədər fərqlənir. İndi isə dəyişən cərəyan dövrəsində tutum müqavimət olan hala baxaq. Şəkil 8-də göstərildiyi kimi, belə fərz edək ki, dəyişən cərəyan dövrəsinə ancaq kondensator qoşulmuşdur. Burada yenə də birləşdirici naqillərdə olan aktiv müqaviməti nəzərə alınmaz dərəcədə kiçik göstəririk. Əvvəlcə gərginliyin dəyişməsini yazırıq. Gərginlik bildiyimiz kimi U bərabərdir UM kosinus omega T-dir. Əgər həmin ifadənin hər tərəfini S-yə vursaq, onda UC bizə yükü verir. Sağ tərəfdə UM vuraq S, kosinus omega T alınacaq. Onda UC bərabərdir UM kosinus omega T. Yəni, buradan gördüyünüz kimi elə gərginliyin zamandan asılı olaraq dəyişməsi də yükün zamandan asılı olaraq dəyişməsindən fazlaca eyni olur. Əgər biz yükün ifadəsindən zamana görə birinci tərtib törəmə alsaq, onda cərəyan şiddətinin zamandan asılı olaraq dəyişmə qanunu tapa bilərik. Bu da 25 ifadəsində göründüyü kimi, onda i bərabərdir q3, bərabərdir mənfi um s, omega, sinus omega t alacağıq. Burada yenidən sinusdan kosinusa keçsək, onda i bərabərdir im kosinus, mötərizədə omega t plus pi bölünsün 2 olunacaqdır. Əgər bu ifadəni də vektor diaqramı şəkilində göstərsək, onda şəkil 9-da göründüyü kimi dəyişən cərəyan dövrəsində ancaq kondensator qoşulmuş olan halda kondensatordakı gərginlik düşküsünün qiyməti cərəyanın rəqslərindən fazlaca pi bölünsün 2 qədər geri qalır. Burada əgər gərginlik və yenə də cərəyan şiddətinin amplitud qiymətlərini müqayisə etsək, onda UM bərabərdir IM bölü C omega, o da bərabərdir IM vuraq XC şəklində yaza bilərik. XC burada tutum müqaviməti adlanır. O da XC bərabərdir 1 bölüsü C omega olduğu görünür. Əgər qrafik olaraq göstərsək, yəni dəyişən cərəyan dövrəsində ancaq kondensator qoşulu olan halda cərəyan şiddəti və gərginliyi zamandan asılı olaraq dəyişmə qrafikini göstərsək, onda şəkil ondakı gördüyünüz mənzərə alınacaq. Bax, buradan fikir verirsinizsə, gərginlik rəqsləri cərəyan rəqslərindən fazlaca pi bölünsün 2 qədər geri qalır. Beləliklə, dəyişən cərəyan dövrəsində ayrı-ayrılıqda aktiv müqavimət, induktiv müqavimət və tutum müqaviməti olan hallara baxdıq. İndi isə daha ümumi hala baxmaq istəyirik. Belə ki, dəyişən cərəyan dövrəsində elə hal ola bilər ki, hər üç müqavimətin üçü də iştirak eləsin. Bax, şəkil 11-də göstərildiyi kimi dəyişən cərəyan dövrəsinə həm kondensator qoşulur, həm induktiv makara, həm də aktiv müqavimət. Belə olan halda
hansı dəyişikliklər baş verir və ayrı-ayrı hissələrdə gərginlik və cərəyan rəqsləri necə olur? Ümumi şəkildə bunlar bir-birindən necə fərqlənir? Bax, bu hesabatı aparmaq üçün yenə də vektor diaqramından istifadə etdikdə məsələ xeyli asanlaşır. Əvvəllərdə dediyimiz kimi gərginliyin dəyişməsi 26 düsturundakı göstərildiyi kimidir. Eyni zamanda aktiv müqavimətdə gərginliklə cərəyan şiddəti fazaca rəqsləri eyni olduğuna görə, demək o R bərabərdir, R, I, M şəklində yazırıq. Diaqramda cərəyan oxu üzərində R, I, M-i göstərmişik. Demək, həmin oxdan pi bölünsün 2 qədər fərqlənməklə induktiv müqavimətdəki gərginlik düşküsünü göstərmişik onun amplitud qiymətini və tutum müqavimətdəki gərginlik düşküsünü göstərmişik bu seni. İndi bu hər üç diaqram üzərində biz vektor üzərində cəmləmə aparsaq, yekun gərginlik U olacaqdır. Bax, fikir versəniz, burada ordinat oxu istiqamətində omega L minus 1 bölü omega C bıraq İM, absis oxu üzərində R İM-dir. Burada indi biz əgər fikir versək, gərginlik ümumi şəkildə cərəyanın amplitud qiymətindən fazaca fi qədər fərqlənir. Burada biz həmin o faza sürüşməsini, tangensifini qrafikdən istifadə edərək tapa bilərik. Tangensifi bərabərdir həmin qrafikdən göründüyü kimi UL çıxaq, UC bölünsün, UL şəklində yazıla bilər. Bunların qiymətlərini yerinə yazdıqda cərəyanlar ixtisar olur və L omega çıxılsın, 1 bölək omega C bölək R alınır. Digər tərəfdən, həmin o qrafikdə, diaqramda biz fikir versəniz, orada bir düzbucaqlı üçbucaq var. Pifaqor teoremindən istifadə edərək 29 düsturunda göstərildiyi ifadəni yaza bilərik. Yəni, burada UM kvadrat bərabərdir RIM kvadratı, üstə gələk mütərcədə omega L minus 1 belə omega 0 IM-in kvadratı. Buradan da əgər biz cərəyan şiddətinin qiymətini tapsaq, onda 30 ifadəsi alınacaq. Yəni, IM bərabərdir UM bölünsün kökatda R kvadrat plus omega L minus 1 belə omega C-nin kvadratı. Bax, bu kökün altında olan ifadə özü bir müqavimətə bərabər olur. Həmin müqaviməti ümumi müqavimət adlandırırlar və Z hərfindən işarə edirlər. Onda İM bərabərdir, UM bölünsün, Z alınır. Z, bax, bu ayrıcə biz yazmışıq ümumi müqavimətin qiymətini. Burada bir alınan nəticələrdən bir mühüm nəticə də tam müqavimət olan halda rezonans halının alınmasıdır. Əgər elə hal olsa ki, induktiv müqavimətin qiyməti tutum müqavimətinin qiymətinə bərabər olsun, yəni XL minus XC, bunu biz reaktiv müqavimət adlandırırıq, bunlar bir-birinə bərabər olanda omeqanın qiyməti bir-birinin kökatda LC olur. O, rezonans adlandırılır və rezonans halı alınanda həm gərginliyin, həm də cərəyanın amplitud qiymətləri maksimum olur. Bu rezonans halının alınmasını biz, yadınızda varsa, elektromaqnit rəqslərini keçəndə orada da demişik, o cərəyan və gərginliyin amplitud qiymətləri necə maksimum olur? Bir məsələni də mən əlavə eləmək istəyirəm ki, ümumiyyətlə, dəyişən cərəyan dövrəsində çox vaxtı gücün qiyməti, eləcə də işin qiyməti də
hesaplanır. Bu halda ani güc hesaplanarken həmin o ifadələr ki var, biz gərginliyi u bərabərdir u maksimum kosinus omega t, eləcə də i bərabərdir maksimum kosinus omega t minus fi. Bax, bu ifadələrdə bir-birinə vuranda biz gücün ani qiymətini tapırıq. Orada kosinuslar teoremindən istifadə edərək hesablama aparanda və həmin güc düsturunu sonra orta qiymətini sabit cərəyan dövrlərində ayrılan güclə müqayisə edəndə belə məlum olur ki, dəyişən cərəyan dövrlərində gərginlik və cərəyanın ani qiymətləri bəzən onlara təsir edici qiymətləri də deyirlər. Onda onların amplitud qiymətlərindən kök hatta 2 dəfə az olur. Yəni o cərəyanın ani qiymətinin amplitud qiymətindən nə üçün kök hatta 2 dəfə fərqləndiyini biləsiniz ki, bax haradan alınır. Beləliklə bu dəyişən cərəyan haqqında söhbətimizi yekunlaşdırırıq. Bununla da ümumiyyətlə elektrik və maqnetizm bölməsindən lazım olan mövzular haqqında müəyyən qədər sizə lazım olan materialları çatdırmış oluruq. Bir növ bunlar istiqamət verici mühazirələrdir. Əlbəttə ki, daha dərindən öyrənmək üçün əlavə ədəbiyyatlara da müraciət etmək lazımdır. Diqqətinizə görə sağ olun.